Məşhur müğənnim Miley Cyrus'un iştirak etdiyi radio verilişində verdiyi açıqlamalar gündəm olub. Bir qaz xarici mətbuat istinadən xəbər verir ki, bir müddət əvvəl pərəstişkarlarından biri ona əli ilə xoşagəlməz hərəkət etmişdi. Miley isə bu haqda icazə olmadan heç kəs heç kəsi əlləyə bilməz deyərək pərəstişkarını müdafiə etmişdi. Müğənnim radio verilişində hava limanında başına gələnlərdən danışıb. Məşhur olduğum üçün mənə qarşı həssas davranırlar, məni əl ilə yoxlayırlar və bu xoşuma gəlir, deyə o bildirib.